Hazırda biz Xəzər dənizinin Lənkəran sahilindəyik. Arkada gördüyünüz bu çıxıntılar əslində ilk baxışdan qayalığı xatırladır, amma onlar burada bir vaxtlar mövcud olmuş ağacların, yəni daha dəqiq desək, meşə zolağının qalıqlarıdır. Xəzər dənizinin ilbəil quruması nəticəsində bu ağac qalıqları, ağac kötükləri üzə çıxıb və təbii ki, bunların burada çox saylı olmasından demək olur ki, burada bir deyil, böyük bir meşə zolağı mövcud olub və bu meşə zolağı Xəzər sularının irəliləməsi nəticəsində suyun altında qalıb və 100 illərdir ki, bu ağaclar suyun altındadır və çox güman ki, həm yaşlı nəsil, həm də gənc nəsil burada bir vaxtlar meşə zolağının olmasından xəbərsiz olublar. Onlar ola bilər 200 il, 400 il, 500 il bundan qabaq olur. Ona görə bu dəniz boyu, belə bu kənd boyu hamısı ağacdır bu. Amma indi hal-hazırda onlar yoxdur. Biz də böyüklərdən eşitdik. Onlar hansı ağac növünə aid olma ehtimalı? Palıd ağacının, əsasən palıd ağacı. Yəni burada hazırda yenə də var da sahil boyu ərazilərdə. Bəli, bu da palıd. Ağacların əksəriyyətin demək olar ki, diametri çox böyükdür. Mən indi onlardan birini sizə yaxından göstərəcəm. Bax, görürsünüz, təxminən bir neçə metr diametrində olan bu ağaclar çox güman ki, yaşlı ağaclar olub bu ərazidə və Xəzər suları bu yaşlı ağacları nə vaxt məhv etməsi barəsində hələ ki dəqiq məlumat yoxdur, amma yaşlı sakinlər bildirirlər ki, burada 19-cu əsrin əvvəllərində geniş meşə zolağı olub və hətta burada müxtəlif ərazilərdə əkin-biçin də aparılıb. Amma Xəzər sularının nə vaxt bu əraziyə doğru hərəkət etməsi barəsində hələ ki müfəssəl informasiya əldə edə bilməmişik. Çox güman ki, elə 19-cu əsrin axırları ya da ki 20-ci əsrin əvvəllərində Xəzər bu ərazilərə doğru sürətlə hərəkət edib və nəticədə buradakı bu meşə zolaqları tamamilə məhv olub. Gördüyünüz bu ağaclar Xəzər sahilinin cəmi bir neçə 100 metr quruması nəticəsində üzə çıxan belə deyək ki, nümunələrdir. Amma çox güman ki, qarşıya doğru Xəzər suları geri çəkildikcə ola bilsin ki, daha geniş ərazidə mövcud olmuş meşə zolağının qalıqları üzə çıxa bilər. Əslində buradakı ağac qalıqlarının kötükləri üzərində ciddi araşdırma aparılmalıdır. Yəqin ki, laborator analizlər nəticəsində onların dəqiq yaşları da müəyyən oluna bilər. Çünki ağacların qeyd etdiyim kimi diametrini əsasən onların ən azı bir neçə 100 il yaşı olduğun demək olur. Və çox maraqlıdır ki, burada olan əksər ağaclarda elə iri gövdəli ağaclardır. Bütün bu nümunələr bir daha göstərir ki, heç də Xəzər dənizi son vaxtlar daha çox səsləndirildiyi kimi qurumur. Əslində Xəzər dənizi bir vaxtlar mövcud olduğu öz tarixi sahilinə doğru geri çəkilir. Çünki Xəzər müxtəlif dövrlərdə irəliləyərək gördüyünüz kimi yaşayış zonalarını, eyni zamanda yaşıllıq zolaqlarını, bax bu faktlarda göründüyü kimi meşə zolaqlarını da suyun altında qoyub və bu da onların canlı sübutudur. Ən böyük burada olan ağacların birinin kötüyüdür bu. Təxminən 4-5 metr diametrində ola bilər bu ağac. Təbii ki, bunun diametrinin bu dərəcədə nəhəng olması da elə ağacın yaşının da çox olduğunu deməyə əsas verir. Və qarşıda bu tip
daha bir neçə iri gövdəli ağaclar var. Və bu ağaclar palıd ağacı olduğu deyilir. Və qeyd edeyim ki, Lənkəran şəhərində, şəhərin mərkəzində də xeyli bu tip palıd ağacları mövcuddur. Maraqlıdır ki, illərlə suyun altında qalan bu ağaclar bioloji eroziyaya tam məruz qalmayıb və düzdür, hazırda biz onu asanlıqla qoparda bilirik. Amma bəzi ağaclar var ki, onlar demək olar ki, suyun altında qalaraq daşlaşıblar. Bura gələnlər burada qaya daşların daha çox olduğunu düşünürlər, amma əslində bütün bunlar bir vaxtlar mövcud olmuş meşə zolağının tərkib hissələri olaraq hazırda qalmaqdadır. Bu yaşıllıq olan ərazi isə bir neçə il ərzində Xəzərin geri çəkilməsi nəticəsində yaranıb. Artıq burada ərazi üçün xarakterik olan flora-fauna sistemi də formalaşmağa başlayıb. Amma mütəxəssislər bildirirlər ki, burada heç də müəyyən yaş obyektlər tikmək məsləhət deyil. Çünki zaman keçdikcə necə Xəzər bir vaxtlar irəliləyərək meşə massivini suyun altına qərq edib, nə vaxtsa yenidən bu istiqamətə doğru Xəzər suları hərəkət edərək bu əraziləri də suya qərq edə bilər. Xəzərin bu şəkildə geri çəkilməsi burada bir sıra çətinliklər yaradır. Onlardan biri burada balıqçılıqla məşğul olan şəxslərin bu əraziyə sərbəst gediş gəlişində müəyyən çətinliklər yaranmasıdır. Biz qarşıda müşahidə edirik, qarşıda balıqçı qayıqları var. Onlar əldə etdiyimiz məlumata görə elə sahildə müəyyən məsafədə qayıqları balıqçılar saxlayırlar və orada suyun içi ilə keçərək sahilə doğru çıxmağa çalışırlar. 75 yaşım var. Buranın meşəliyini hələ görməmişdim. Amma böyüklər danışırdı ki, bəli, bura meşəlik olub. Ona görə də bura kənar meşə kəndi deyilirdi. Kənar meşə, yəni meşənin kənarı olan bir kənd kimi təqdim olunurdu. Mən heç vaxt görməmişəm ki, burada meşə olub. Amma dəniz çəkilə-çəkilə, dəniz çəkiləndən sonra o qum yavaş-yavaş, həm də qum da buradan indi bəli çəkilir. Nəticədə o ağacların artıq kökü üzə çıxır. Ağacların qeyd etdiyim kimi diametri xeyli böyükdür və bunların kökləri yerin dərinliklərinə nüfuz etdiyindən dənizin ləpələri də onları hərəkət etdirə bilməyib, elə yerindəcə qalıb. Əksər ağaclar göründüyü kimi üzərində heç bir gövdəsi yoxdur, amma bəzi hallarda belə yerə qırılıb düşmüş iri gövdələri görmək olur. Bu tip gövdələr müxtəlif yerlərdə var. Qarşıda da mən göstərə bilərəm sizə. Bax, burada da nəhəng bir ağac gövdəsinə rast gəlinir. Hətta orada çoxlu ağaclar var, böyük ağaclar, belə 1 metr yarım olan enində ağaclar var orada. O ağaclar yavaş-yavaş çıxır bizə. O, deməli, böyüklər bizə danışırdı ki, burada olub meşə. Amma biz görməmişdik. İndi artıq sübut olunur ki, bəli, doğrudan da burada artıq meşəlik olubmuş. Deməli, belə qənaətə gəlmək olar da Xəzər sürətlə buraya doğru... Bəli, Xəzər artıq bu dəmir yoluna qədər gəlmişdi. Çünki ona görə də burada şey tökürdülər, böyük daşlar tökürdülər, vagonlar gətirib tökürdülər ki, dəniz artıq gəlməsin bu tərəfə. Amma sonra yavaş-yavaş çəkiləndən sonra o köklər üzə çıxdı, o ağacların kökləri üzə çıxandan sonra ağaclar artıq var orada. Onlar qumun altındadır. O ağaclar qumun altındadır. Böyük yoğuşlu, böyük 1 metr yarıma qədər olan ağaclar hətta onların onlar altındadır. Bu barədə Azərbaycanda kütləvi informasiya vasitələrində gün boyu müxtəlif məlumatlar dərc olunub. Hazırda da bir sıra kütləvi informasiya vasitə nümayəndələri bura gəlməkdədir və ərazidə üzə çıxan bu ağac
kötüklərinin qalıqları ilə bağlı, burada olan meşə qalıqları ilə bağlı məlumatlar hazırlayırlar.